Vaxtınız xeyir. Azərbaycan ötən gün tarixi ana şahidliyi etdi. Bakı 2015 birinci Avropa oyunları başladı. Ənənəmizə sadiq qalaraq paytaxt Bakıdan və regionlardan xəbərimiz var. Əvvəlcə anonsları nəzər salaq. Bakı 2015 ilk Avropa oyunlarının təntənəli açılış mərasimi keçirildi. Milli geyimlərimiz Avropalı qonaqlara nümayiş olunur. Son 20 ildə heç bir sərgiyə çıxarılmayan əsərlər Avropa haqqında düşüncələr tədbirində təqdim olundu. Ənənəvi Meksika mədəniyyəti tablolarda əks olundu. 27 rəssam Qız Qalası maketləri üzərində fərqli mədəniyyətləri nümayiş etdirir. Neolit dövrünün yadigarı olan dulusçuluq sənəti. Xortanın Cəhənnəm məktubları teatr səhnəsində. Andolsun atlara kitabı təqdim olundu. Gəncə Mərkəzi Kitabxanada yerli və xarici oxucular Avropa oyunları barədə məlumatlandırıldı. Azərbaycanın 60 rayonunda dolaşdırılan məşəl 6 gün qalmış paytaxt Bakıya gətirilib. Ateşgahda lovlandırılan məşəl son olaraq stadionda oldu. Adətən ilklər Avropada olub, ilk Avropa oyunları isə ölkəmizdə. Dünən Bakı 2015 birinci Avropa oyunlarının təntənəli açılış mərasimi keçirildi. Qürur verici anları təqdim edirik. İyunun 7-sində paytaxt Bakıya gətirilən məşəli ilk olaraq dəniz kənarı Milli Parkdakı Sadko limanında Prezident İlham Əliyev qəbul etdi. Dövlət başçısı 1-ci Avropa oyunlarının məşəlini Böyük Vətən müharibəsinin veteranı Fatma Səttarovaya təqdim etdi. Daha sonra ölkənin 1-ci xanımı, oyunların təşkilat komitəsinin sədri Mehriban Əliyeva və Prezidentin ailə üzvləri də məşəllə addımladı. İyunun 8-də isə estafet Heydər Əliyev adına idman arenası, milli gimnastik arenası, kristal zal, Bakı su idman mərkəzi, bilgəh çimərliyi, Tofiq Bəhramov adına Respublika stadionu, basketbol arenası, BMX veloparkı, dağ velosipedi veloparkında oldu. Növbəti gün isə alov güllələrindən endirilən məşəl içəri şəhərə aparıldı. İyunun 10-da Heydər Əliyev mərkəzində olan məşəl bir gün sonra Nizami küçəsi, Fəvvarələr meydanı, Qış parkı, Filarmoniya parkı və Dağüstü parka gətirildi. Son olaraq, iyunun 11-də məşəl Bakı Avropa Oyunları Əməliyyat Komitəsinin baş ofisinə gətirildi. Məşəli Avropa Oyunları Əməliyyat Komitəsinin əməliyyatlar üzrə baş direktoru Simon Klek daşıdı. Daha sonra məşəl Qız Qalasından dəniz kənarı Milli Parka gətirildi. Oradan isə məşəl dəniz yolu vasitəsilə Milli Olimpiya stadionuna aparıldı. Beləliklə, 48 gün ərzində 60 regionda olan məşəl turnirdən öncə sakinlərimizə və qonaqlara Bakı 2015 ilk Avropa oyunlarının həyəcanını yaşatdı. Əsl həyəcan isə dünən idi. Nəhayət, gözlənilən an çatdı. Bakı 2015 birinci Avropa oyunlarının təntənəli açılışı keçirildi. Mərasimdən tarix anları təqdim edirik. Bütün idmançılara, xüsusilə də həmvətənlərimizə uğurlar arz edirik. İyunun 28-nə də davam edəcək yarışlara 49 ölkədən 6000-dən çox idmançı qatılıb. Məhz bu ərəfədə idman yarışları qədər mədəniyyət və incəsənət sahəsi də diqqət mərkəzindədir. Azərbaycan milli geyimləri sərgidə nümayiş olundu.
Hər bir xalqın milli geyimləri onun milli mənsubiyyətini, qədimliyini, eləcə də adət-ənənələrini özündə əks etdirir. Bu münasibətlə ölkəmizdə keçirilən 1-ci Avropa oyunları ərəfəsində əcnəbi qonaqlara Azərbaycanın milli geyimləri nümayiş olunur. Mədəniyyət və Turizm Nazirliyinin elan etdiyi 1-ci qrant müsabiqəsi çərçivəsində Gənclərin Təhsil, Təlim, Peşə və İnkişaf Mərkəzi İctimai Birliyi tərəfindən Bakı 2015 1-ci Avropa oyunları ərəfəsində Azərbaycan Milli Geyimləri Sərgisi adlı layihə həyata keçirilir. Layihə çərçivəsində 20-dən artıq milli qadın, kişi və uşaq geyimləri, kəlağayırlar, papaqlar, milli geyimlərin təsvir olunduğu ondan çox tablo nümayiş olunur. Şəhərin mərkəzində belə bir məkanda keçirilməsində məqsəd ondan ibarət ki, daha çox turist ziyarət etsin və milli geyimlərimizi tanısınlar. Daha çox milli geyimlərimiz haqqında məlumat toplaya bilsinlər və burada hətta belə bir layihə də həyata keçirilir ki, turistlər elə bu məkandaca milli geyimlərimizdən istifadə edərək foto şəkillər çəkdirə bilərlər və bu da xatirədir. Sərginin keçirilməsindəki məqsədlərdən danışılarkən o da bildirildi ki, milli geyimlərimizin, mədəniyyətimizin təbliği, qonaqlara layiqincə tanıdılması qarşımızda duran əsas vəzifələrdən biridir. Bugünkü tədbir çox əhəmiyyətlidir. Adət ənənələrimizi Avropaya tanıtmaq üçün milli geyimlər də əsas şərtlərdən biridir. Ona görə bu cür tədbirlərin keçirilməsi çox lazımdır. Mən burada Qarabağ milli geyimlərini gördüm, Bakı milli geyimini gördüm. Yəni bütün Azərbaycanın bölgələrinə aid olan milli geyimlərlə yaxından tanış oldum. Sərginin təşkil olunacağı məkanlarda geyimlər barədə ziyarətçilərə ətraflı məlumat veriləcək. 2 həftə davam edəcək sərgidə giriş pulsuzdur və hər bir ziyarətçi istədiyi milli geyimdən istifadə edərək foto şəkil çəkdirə bilər. Layihə çərçivəsində sərginin müxtəlif ictimai yerlərdə, otellərdə, mədəniyyət ocaqlarında nümayiş etdirilməsi də nəzərdə tutulub. Növbəti sərgidə isə Avropa haqqında olan düşüncələr əks olunub. Sərginin fərqli xüsusiyyətləri də var. Belə ki, nümayiş olunan əsərlər son 20 il ərzində demək olar ki, heç bir sərgiyə çıxarılmayıb. Bakı 2015-ə həsr olunan Avropa haqqında düşüncələr sərgisində rəssamların xəyalındakı Avropa ilə gerçəkliyin təsvirini görəcəksiniz. 20-ci əsrdə Azərbaycan rəssamları dünyanın müxtəlif ölkələrinə, o cümlədən Avropa ölkələrinə yaradıcılıq səfərləri ediblər. Xaricə səfər edən rəssamlar oradan böyük əsərlərin yaradılması üçün etüdlərlə geri dönürdülər. Həmin əsərlər özündə böyük təsiratları əks etdirməklə yanaşı, Azərbaycan rəssamının düşüncəsindəki Avropa ilə gerçəkliyi təsvir müstəvisində əks etdirirdi. Muzey mərkəzində Bakı 2015 1-ci Avropa oyunları münasibəti ilə Azərbaycan rəssamlarının əsərlərindən ibarət Avropa haqqında düşüncələr adlı sərginin açılış mərasimi keçirildi. Bu tədbirlər, bu sərgilər, bu konsertlər, bu layihələr onu göstərir ki, sözün əsl mənasında Azərbaycan incə sənədi daimi Avropa dəyərlərinə böyük maraq göstərərək, Avropa dəyərlərinə, bəşəriyyətin dəyərlərinə böyük etirafla, hörmətlə yanaşaraq öz tarixini yaşayırdı. Tədbirdə çıxış edən Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev sərginin əhəmiyyətini yüksək qiymətləndirərək nümayiş olunan əsərlərin Azərbaycan rəssamlığı tarixində özünə məxsus yeri olduğunu bildirdi. Nazir onu da qeyd etdi ki, sərgidəki əsərlərə baxarkən insan sanki özünü Avropanın bir güşəsində hiss edir. Sərginin keçirilməsində məqsəd Avropa oyunları zamanı ölkəmizə gələcək qonaqları və yerli sakinləri Azərbaycan Dövlət Rəsm Qalereyasının fondunda saxlanılan dəyərli əsərlərlə tanış etməkdir. Sovet dönəmində çəkilən bu əsərlər əksər hallarda rəssamlarımızın xarici ölkələrə yaradıcılıq izləmələri zamanı yaradılmışdır. Ona görə də bu əsərlərin bu günləri bir araya gətirməsi düşünürəm ki, çox təqdirə layiq bir hadisədir. Və burada Azərbaycan rəssamlarının müxtəlif nəsillərinin Avropa ölkələri münasibətini bildirir. Ekspozisiyada Mikayıl Abdullayev, Nadir Əbdürrəhmanov, Lətif Feyzullayev, Əyyub Hüseynov, Nəcəfqulu İsmayılov, Davud Kazımov, Nadir Qasımov, Ağa Mehdiyev və başqa rəssamların əsərləri yer alıb. Sərgidə Azərbaycan Dövlət Rəsm Qalereyasının fondunda saxlanılan 70-dən çox əsər nümayiş olunur.
Rənglərin simfoniyasını Azərbaycan Milli İncəsənət Muzeyində, Meksikalı rəssam Margarita Moralesin fərdi sərgisində izlədik. Meksika və Azərbaycan mədəni əlaqələrində əlamətdar hadisə kimi qiymətləndirilən sərgidə rəssamın müxtəlif əsərləri də nümayiş olundu. Sərgidə ənənəvi Meksika ilə yanaşı, müasir incəsənətin fərqli üsublarının təsirini də duymaq mümkündür. Abstrakt mövzuda ərsəyə gələn və əlvan rəng çalarları ilə seçilən əsərlər Meksikalı rəssam Margarita Moralesin özünə məxsus dəsti xətti ilə rənglənib. Azərbaycan Milli İncəsənət Muzeyində Margarita Moralesin Rənglərin Simfoniyası adlı fərdi yaradıcılıq sərgisi keçirildi. Bakıya gəlmədən öncə Azərbaycan əsərləri ilə tanış oldum. Mənim üçün çox xoş oldu. Bu sərgi üçün isə güllərlə bağlı işlərimi gətirdim. Güllərin Bakıya çox yaraşdığını düşünürəm. Tədbirdə çıxış edən Mədəniyyət və Turizm Nazirliyinin müavini Sevda Məmmədəliyeva bildirdi ki, Meksikalı rəssamın əsərlərinin Azərbaycanda təqdimatı sevindirici hal olmaqla yanaşı, həm də iki ölkənin mədəni əlaqələrində əlamətdar bir hadisədir. Mən 60-cı illərə getmək istəyirəm, ona görə ki, biz rəssamın məktəbində oxuyanda Səttərlə, Dost dedi, Toğrulla, bütün Azərbaycan rəssamları, sol rəssamlar, hamısı Sikerasına, Rivera'na maraqlanırdı. Həqiqətən də Meksika rəssamları hələ Picasso təzə başlamışdı. Dünyada ən tanınmış sənətkarlar idi və biz onlardan çox şey götürürdük və bugünkü sərgi də öz rənglərin, öz mövzusuna maraqlıdır. Burada mövzu güllərdir. Sərgidə rəssamın güllərin dili, yay, bayram, güllərin istiliyinə, Eden dənizində qızıl güllər, bəslənən arzu və başqa əsərləri nümayiş olunur. 10-da bildirək ki, Margarita Morales Meksikada ali təhsilini başa vurduqdan sonra Londonda nəzəriyyə sahəsi üzrə ixtisasını artırıb. Rəssamın yaradıcılığı müxtəlif yönlüdür. Onun əsərlərində ənənəvi Meksika mədəniyyəti ilə yanaşı, həmçinin müasir incəsənətin fərqli üslublarının təsvirini də duymaq olar. Meksikalı rəssamın əsərləri Berlin, Madrid, New York və digər şəhərlərin muzey və qalereyalarında nümayiş olunub. Qız Qalası Beynəlxalq İncəsənət Festivalı 6-cı dəfə gerçəkləşir. Bu dəfə festivalda 17 ölkədən 27 rəssam iştirak edir. Onlar Qız Qalası maketlərini öz milli üslublarında bəzəyərək fərqli mədəniyyətləri əks etdirirlər. 2010-cu ildə başlanan 4 il Bakıda, bir dəfə isə Fransanın Kan şəhərində keçirilən Qız Qalası Beynəlxalq İncəsənət Festivalı 6-cı dəfə gerçəkləşdi. Festival ənənəvi olaraq bu ildə İçəri şəhərdə Qız Qalasının qarşısındakı meydanda təşkil olunub. Festivalın keçirilməsində əsas məqsəd dünyanın müxtəlif yerlərindən gələn rəssamlar vasitəsilə Azərbaycanın mədəniyyəti və incəsənətinin tanıdılması, eləcə də Bakının rəmzi olan Qız Qalasının dünyada təbliğinə töhfə verilməsidir. Festivalda rəssamlar Qız Qalasının maketlərini öz milli üslublarında bəzəyərək fərqli mədəniyyətləri əks etdirən əsərlər yaradırlar. Avropa oyunlarının maskotunu bəzləyirəm. İstifadə etdiyim güclü rənglərlə Azərbaycanın rəngarəng ölkə olduğunu çatdırmaq istəyirəm. Maketdə 4 fəsli göstərməyə çalışmışam, amma əsas yeri yay fəslidir. Bakı günəşli ölkə olduğundan günəş rəngi sayılan narıncı rəngdən daha çox istifadə etdim. Niyə məhz çəhrayı rəng üstünlüyü vermişsiniz? Çəhrayı rəng həm də qırmızı ilə qatışıq çalarıdır. Yəni ki, narın öz deməli, dənələrində olan o çalar, yəni mən onu özüm bir rəssam olaraq hiss eləmişəm, çox müşahidə eləmişəm və ona görə belə qərara gəldim ki, onun bütün geyimində nar dənələri və əlində olan nar simvolu, onunla birlikdə həmahəngliyi olsun. İyunun 14-nə dək davam edəcək festivalın sonunda Qız Qalası, Nar və Ceyran maketləri əvvəlcə yerli sakinlər və paytaxtın qonaqları üçün, daha sonra isə müxtəlif ölkələrdə sərgilənəcək və Azərbaycanı, onun tarixini və mədəniyyətini təmsil edəcək. Festival Heydər Əliyev Fondunun təşəbbüsü və xüsusi dəstəyi, İziya İctimai Birliyi, Müasir İncəsənət Muzeyi, Qız Qalası İncəsənət Qalereyası və Bakı 2015 1-ci Avropa Oyunları Əməliyyat Komitəsinin təşkilatçılığı ilə İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qorxu İdarəsi tərəfindən keçirilir. Avropa oyunları ərəfəsində ölkəmizə turist axını davam edir. Paytaxt Bakı ilə yanaşı regionlarımız və onlara xas mədəniyyət nümunələri də diqqət mərkəzindədir. Şəkidə sadə ələməyi ilə hazırlanan dulusçuluq nümunələri qədim dövrlərdən xəbər verən maddi mədəniyyət nümunələrinə çevriliblər. Bəs neolit dövrünün yadigarı olan bu inciləri necə hazırlamaq olar? Xəmri gildən yoğrulan dulusçuluq nümunələrini saxta qablardan nə ilə fərqləndirmək olar? Sualların cavabını süjetə baxanda biləcəksiniz.
Azərbaycanda ən qədim peşələrdən biri dulusçuluqdur. Mütəxəssislər onun tarixini neolit dövrünə aid edirlər. Lakin Azərbaycanda hələ də dulusçular var. Bu baxımdan Şəki dulusçuluğunun istifadə olunduğu bölgələrimizdəndir. Burada çox az olsa da həmin sənəti yaşadan insanlar var. Hümmət Məmmədov da dulusçudur. O uşaq yaşlarından bu peşə ilə məşğul olur. Buna atam rəhmət deyirlər. Daha doğrusu öyrənmişəm. Bu sənət elə bir sənətdir ki, buna canında maraq olmasa bu öyrənmək qeyd, ağır sənətdir. Birinci gündə də Şəkidə 5-10 ailədə oldu. Məsəl üçün, bunun hamısı məhfud, yəni bunu ancaq biz də yaşayırız. Sənətkarın sözlərinə görə dulusçuluq çox çətin peşədir. Gilin hazırlanmasından ötürü əvvəlcə torpaq üyüdülür, sonra düyürlərdən təmizlənir və yuyularaq qurudulur. Bundan sonra isə istifadə üçün yararlı sayılır. Əldə olunan gildən isə müxtəlif qablar hazırlanır. Məmmədov öz peşəsini oğlu Rəhmana da öyrədib və o artıq 5 ildir ki, bu işlə məşğuldur. Rəhmanın sözlərinə görə, hər hansı sənəti öyrənmək üçün həlledici amil insanın daxilində olan həvəsdir. Zaman keçdikcə insanların təxəyyül imkanları daha da genişlənir. Bu isə öz növbəsində sənətin inkişafına şərait yaradır. Hazırlanan qablar bazarda satışa çıxarılır və ya alıcılar sənətkarların yaşadıkları ünvanlara üz tuturlar. Lakin son zamanlar dulusçular bir sıra problemlə də üzləşir. Bu zamanlarda dükanlar da çoxalıbdır. Qıraqdan gətirirlər, Gürcüstandan, Çindən gətirib satırlar, yəni keyfiyyətsiz mallardır. Amma biz öz dobumuzdan, yəni ki, taniyə yenə bizim üstümüzə gəlir. Gürcüstan, Çin dobları, yəni onlar keyfiyyətsiz işlərdə, onlar yəni çox nə bilim, narazıçılıqlar gəlir, ağırlar. Onlar elə bir qarantin vermirlər, yəni aparır 3 günə, 4 günə, yəni sınır. Gürcüstandan və ya digər ölkələrdən gətirilən bu qablar əlbəttə ki, əslindən seçilir. Gördüyünüz bu qablar çox çətin bir zəhmətin nəsi oldu. Ancaq onların əsli ilə saxtasını ayırmaq elə çətin deyil, yalnız da bu səs kifayət edir. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında mövsümün son premyerası oldu. Bir aylıq gərgin məşq prosesindən sonra Boris Mançevin, Azərbaycan yazıçı dramaturqu Əbdürrəhim bəy Haqverdiyevin Xortanın Cəhənnəm Məktubları povesti əsasında hazırladığı səhnə əsərinin təqdimatı oldu. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrı 87-ci teatr mövsümü üçün nəzərdə tutulan son premyerasını tamaşaçılara təqdim etdi. Azərbaycanın görkəmli yazıcı dramaturqu Əbdürrəhim bəy Haqverdiyevin Xortanın Cəhənnəm Məktubları povesti əsasında hazırlanan tamaşaya Kalmıkiya Respublikası Milli Dram Teatrının bədii rəhbəri, Rusiya Federasiyasının əməkdar incəsənət xadimi, Azərbaycanın fəxri mədəniyyət işçisi Boris Mançiyev quruluş verib. Əbdürrəhim bəy Haqverdiyevi bu tamaşaya qədər hər halda Kalmıkiyada və Rusiyada bəlkə də bu əsərin olduğundan xəbərləri yox idi. Hər halda oxundu və tamaşaya hazırlandı və ümid edirəm ki, bu tamaşanın Rusiyada müxtəlif şəhərlərdə planlaşdırılıb təqdimatı, Kalmıkiyada təqdimatı olacaq gələn mövsümdə inşallah. Bu cəhətdən çox önəmli bir tamaşadır. İki ölkənin teatr rəhbərləri arasında imzalanan yaradıcılıq əlaqələri barədə müqaviləyə əsasən hazırlanan yeni səhnə əsərinin quruluşçu rəssamı Elşən Sərxanoğlu, bəstəkarı Vasif Hüseynlidir. Tamaşada rolları Leyli Vəliyeva, Səbinə Məmmədova, Qurban İsmayılov, Şövqü Hüseynov, Anar Səfiyev, Manaf Dadaşov, Elnur Kərimov və başqaları canlandırıb. Hazırda
Xızıda Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, 30-cu illər repressiyasının qurbanı Mikail Müşfiqin doğum günü qeyd olunub. Şairin Yenə Ubaq Olaydı, Oxutar və başqa şeirləri poeziya xəzinəsinin inciləri sırasına daxil olub. Tədbirdə məktəblər sözü gedən şeirlərdən parçalar da səsləndirib. Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Ölümündən 78 il ötməsinə baxmayaraq, onun şeirlərinin səsi insanları eyni sevgi ilə bir araya gətirdi. Bu sevginin adı Mikail Müşfiqdir. 107 il öncə dünyaya göz açan nakam şairi anmağa gələnlər rayonun Sayadlar kəndində Mikail Müşfiqin Xatirə Muzeyinin qarşısında toplaşıblar. Şairlər, yazıçılar, elm və incəsənət xadimləri Mikail Müşfiqin büstü ətrafında keçirilən tədbirdə ölməz şairin həyat və yaradıcılığı haqqında danışıb, görkəmli poeziya ustasının ədəbiyyatımızda tutduğu mövqedən geniş söhbət açıblar. Bildirilib ki, adını Azərbaycan poeziyası tarixinə qızıl hərflərlə yazdırmağı bacaran Müşfiqin şeirləri yaşlı nəsillə bərabər gənclərin də dillər əzbəridir. Müşfiqin Yenə Ubaq Olaydı, Oxutar və bir sıra başqa şeirləri poeziya xəzinəsinin inciləri sırasındadır. Müşfiq ocağı da artıq 25 ildir ki, yəni fəaliyyət göstərir. Müşfiq ocağı kimi 10 ildən artıqdır artıq muzey kimi fəaliyyət göstərir və bura belə deyək də Müşfiqin həqiqətən də bir ocağıdır. Yəni hər bir Müşfiq sevərin belə deyək sevərək gəldiyi, iştirak elədiyi bir tədbirdir. Mikail Müşfiqin mənəvi zənginliyi ədəbi zənginliyindən qat-qat üstündür. Yəni bütün Azərbaycan gəncliyinə, şairlərinə bir nümunədir Müşfiq. Anma mərasimində şöhrət ordenində əməkdar müəllim şair Ofeliya Babayeva, yazıcı publisist Müşfiq Cabiroğlu, Mikail Müşfiq və Qızıl Qələm mükafatları laureatı şair Oktay Rıza və başqaları çıxış edərək, görkəmli poeziya ustasının yaradıcılığının gənc nəslin milli mənəvi şuurunun inkişaf etdirilməsi və gənclərimizdə vətənpərvərlik hisslərinin tərbiyəsində əvəzsiz xəzinə olduğunu qeyd ediblər. Müşfiqə oxucunu bağlayan neçə-neçə səbəb var. Ər desək ki, ağ işığı 7 zolağa ayırmaq olar. Müşfiq poeziyasında sevilməsi üçün əsas amillərdən demək olar, birincisi onun həyatla bağlılığı, təbiəti, tərənnümü, məhəbbət, sevgi mövzuları, xeyrxahlıq, mərdlik. Tədbirin sonunda Xızı məktəbliləri nakam şairin şeirlərindən parçalar səsləndiriblər. Könül Məmmədova, Ramin Allahverdiyev, Xızı. Jurnalist Səfura Çərkəz qızının And olsun atlara kitabının təqdimatı keçirildi. Kitabda müxtəlif mövzulara həsr olunan hekayələr toplanıb. Onda bildirək ki, nəşr müəllifin ilk kitabıdır. Təcrübəli telejurnalist, Region TV-nin redaktoru Səfura Çərkəz qızının And olsun atlara adlı ilk kitabı işıq üzü gördü. Bu mənim sənətimdir, amma jurnalistika yaradıcılıqdan, yəni bədii yaradıcılıqdan insanı məhrum eləyir. Yəni bədii təfəkkür bir qədər zəifləyir. Amma mənim bu illər ərzində, yəni bu 22 il ərzində yazdıqlarıma, hardasa xəbərdən kənar yazılarıma nəzər yetirəndə, yəni ədəbiyyat rüşeymləri var. Kitabın təqdimatı və imza günü keçirildi. Tədbirə tanınmış simalar, jurnalistlər, yazarlar qatıldı. Elə jurnalistlər var ki, onlar doğrudan da yazardılar. Sadəcə olaraq jurnalistikada özlərini göstərirlər. Və Səfura da belə jurnalistlərdəndir. Səfuranın qələmi doğrudan da çox gözəldir, çox mənalı, hər zaman mənalı yazıları yazır. Kitabın yarısından sonra yazılan hekayələr məhz mənim yanımda olubdur. Onların qaralamasını belə oxumuşam. Ona görə də kitabda yer alan Körək Savaşı, Səkil, Bədəl, And olsun atlara, Güləsər, o qədər gözəl hekayələrdir ki. Məsələn, Güləsər hekayəsini mən oxuyanda demək olar ki, bir həftə özümə gələ bilmədim. Çünki qəfildən dönən həyat dövranın çarxı oxucunu birdən-birə şok qarşısında saxlayır. Kitabın adına gəlincə müəllif dedi ki, And olsun atlara ifadəsi kitabda olan hekayələrdən birinin adıdır. At güc, əzəmət simvoludur, həm də müqəddəs heyvandır. Qurani Kərimdə Qaçan Atlar surəsində də atlara and içilir, müqəddəs sayılır. Ta qədimdən bu günə qədər və hətta burada bir fantastik bir xəyali bir gələcək də qurulub. Yəni bu dövrlərdə Türkün həyatında atın rolunu göstərməyə çalışmışam.
Çox sevinirəm ki, mən Səfurə xanım belə bir kitab yazıb. Çünki onun yazdığı kitab həm də maraqlı olacaq. Yəni, biz bəlkə də bu kitabı görəndə ona az vaxt sərf eləyəcəyimizi düşünürük oxumağa. Amma inanın ki, sonra bizi düşündürən məqamlar çox olacaq. Qeyd edək ki, kitabda müəllifin bədəl, səkir, Slavikin siyasəti, məzar sevgisi, and olsun atlara, sən olsaydın adlı hekayələri və son illərdə dövrü mətbuatda həyat hekayələri adı altında dərc olunan yazıları toplanıb. Nəşrin redaktoru peşəkar jurnalist və naşir Vəli Əkbərdir. Kitab 500 tirajla nəşr olunub. Gəncədə Bakı 2015 birinci Avropa oyunlarına həsr olunan sərgi stend təşkil olunub. Mərkəzi kitabxanada keçirilən sərginin əsas məqsədi yerli və xarici oxucuları birinci Avropa oyunları barədə məlumatlandırmaqdır. Gəncə şəhər Mərkəzi Kitabxanasında oxucular üçün Bakı 2015 birinci Avropa oyunlarına həsr olunan sərgi stend təşkil edilib. Gülşədə monitor quraşdırılıb. Burada birinci Avropa oyunları haqqında gündəlik məlumatlar öz əksini tapıb. Hazırlanan sərgidə isə oyunlara həsr olunan qəzet və kitablar nümayiş etdirilir. Gülşədə eyni zamanda Bakı 2015 birinci Avropa oyunlarının keçiriləcəyi məkanların fotoları da sərgilənir. Avropa oyunları ilə bağlı biz idmançılarımıza bu yolda böyük nailiyyətlər arzu edirik və inanırıq ki, onlar bizim vətənimizin adını böyük yerlərdə, dünyada tanıtdıracaqlar. Azərbaycanımızın adı böyük Avropa oyunları ilə bağlı hər yerdə çəkiləcəkdir. Sərgi stendin təşkilində əsas məqsəd ayrılan gülşə vasitəsilə kitabxanaya gələn yerli oxucular və xarici qonaqları birinci Avropa oyunları barədə maarifləndirməkdir. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Ceyhun Dərgahov, Gəncə. Və son olaraq, Quba Şəhər Musiqi Məktəbində isə hesabat konserti keçirilib. İl ərzində öyrəndiklərini nümayiş etdirən şagirdlər ümumilikdə 21 musiqi nümunəsi səsləndiriblər. Tədbirdə bildirildi ki, belə konsertlərin keçirilməsi gənclərin musiqiyə olan həvəsini artırmaqla yanaşı, onları peşəkar sənətə bir addım da yaxınlaşdırır. Quba Uşaq Musiqi Məktəbində hesabat konserti keçirilib. Mərasimdə iştirak edən gənc musiqiçilər öz çıxışlarına həyəcan və məsuliyyətlə hazırlaşıb. Məktəbin şagirdləri bir il ərzində öyrəndiklərini öz müəllim və valideynləri qarşısında nümayiş etdiriblər. Bizim məktəbdə hər il hesabat konsertləri keçirilir. Mən də həmişə orada iştirak edirəm. Bu il də iştirak elədim. Yaşı mənim xalqım, mən çıxıdım. Təəssüratlarım çox yaxşı oldu. Biz ansamblda birlikdə Üzeyir Hacıbəylinin Arazbarə səhnini ifa elədik. Bu günləri bizim üstümüzdə əməyi olan bütün müəllimlərə təşəkkürümü bildirirəm. Mən də bu konsertdə iştirak etdim. İnnavi rəqsini ifa etdim. Məncə çox qazalandı, müəllim məndən razı qaldı. Bugünkü konsert bizim üçün demək olar ki, bir imtihan idi. Uzun müddət də hazırlaşırdım. Mən də Qəmərim xalq mahnısını oxudum. Demək olar ki, yaxşı alındı. Konsert proqramında ümumilikdə 21 nömrə yer alıb. Musiqi məktəbinin müxtəlif siniflərində təhsil alan şagirdlər öz məharətlərini göstəriblər. Onların bir-birindən gözəl çıxışları tədbirin gedişatını daha da maraqlı edib. Gənc xanəndələr məktəbin xalq çalğı alətləri ansamblının müşayiəti ilə xalq və bəstəkar mahnılarını ifa ediblər. Məktəbin direktoru İlqar Məmmədovun sözlərinə görə, belə tədbirlərin keçirilməsi gənc nəslin musiqiyə olan həvəsini artırır. Bugün biz 2014-2015-ci tədris ilinə yekun vurduq və bugünkü konsertimiz ilin hesabatı deyək, şagirdlərimizin ictimaiyyət qarşısında, valideynlər qarşısında, müəllimlər qarşısında bir hesabatı oldu. Çıxışlar maraqlı idi və demək olar ki, bugün biz konsertimizdə bəzi yeniliklər elədik, hansı ki, tərəkə mərəqsinin fortepiano üçün işlənməsini biz göstərdik nağaranın müşahidə ilə və konsertimiz rəngarəng keçdi. Konsertdə piyanistlərimiz bizim çoxlu caz musiqisindən istifadə ediblər. Yəni, Azərbaycanın bəstəkarlarından başqa bütün qərb bəstəkarları, dünya bəstəkarlarının əsərlərindən istifadə elədik. Belə konsertlərin gələcəkdə də təşkil olunması planlaşdırılır.
Son olarak ise ülkemizde geçirilen ilk Avropa oyunlarında bütün idmançılarımıza uğurlar arz edirik. Biz ise bu hafta olan işimizi başa vurduk. Növbəti hafta görüşene dek.